İnsan ihlasla iş görəndə öz yoxa çıxır, mən yoxa çıxır. Mən yoxa çıxanda adam kiçilir və kiçildikcə də özünü borclu bilir. Ən çox üzrxahlıq edənlər mücahidlərdir, şəhadət yolunu gedənlərdir, şəhidlik yolunu gedənlərdir. Canlarını əllərinə götürüb Allaha təqdim edən insanların hamısı xəcalət halındadır, üzrxahlıq halındadır. Bu şəhidin ayrılmaz xüsusiyyətidir. Şəhidlik nədir ümumiyyətlə? Şəhidlik nədir? Niyə adam can atır şəhid olmağa? Niyə görə? Səbəb nədir? Səbəb budur ki, şəhidlik yolunu gedən adam Allahın rəhmətini, lütfünü, nemətlərini görür, ona qarşılıq verməyə çalışır, dəridən qabıqdan çıxır, əlləşir, çalışır, vuruşur ki, nəsə qarşılıq versin, verə bilmir. Xəcalət hissi vücudunu bürüyür, deyir, canımı verin bəlkəm. Canımı verin minnətdarlıq hissi olaraq. Canımı verin məntiqi buradan yaranır. Hey özünü borclu bilir ki, nə verir görür azdır. Deyir də bundan oyanır heç nə. Özümü verim. Özümü verim. Allah da əl çəkmir ki, qiyamətdə ən çox şəhidləri xəcalət deyiləcək. Qiyamət günü ən çox xəcalət çəkən şəhidlər olacaq. Şəhidlərə elə lütf eləyəcək ki, şəhid deyəcək ki, mən heç nə eləmədim. Bütün şəhidlər, mən düşünürəm ki, başı aşağı cənnətə gedəcəklər. Çünki Allah elə qarşılayacaq onları ki, deyəcək ki, nə idi ki, öz verdiyin can bir gün qızdırma ilə ölməyəcəkdin ki, bir gün hansısa bir xəstəliklə, virusla, xərçənglə, nə iləsə dünyadan köçməyəcəkdin, bəli, onsuz da bu torpağa gedən bədəni onun yolunda verdin. Gör, nə böyük gördün ki, bu ölüm ki sənin üçün var idi. İndi bəhbəhlə səni qarşılayır, məhşəyə gəlsən Peyğəmbər ayaqla durur. Nə neymətlərdir, mən bilmirəm. Nə neymətlərdir, bilmirəm. Şəhid onda xəcalətdən yer axtarır ki, mən neynədim axı? Allahın işi yaxşılıqla insanları utandırmaqdır. Məqsədi utandırıb əziyyət vermək deyil. İnsan bu hissə sahib olanda xoşbəxt olur. Ona görə belə davranır insanlarla.